Bu da sevilen dersimiz. Ne oldu? Buydu ya. Yeniden geldi. Zakazlar gelip, ay güzeller. Zakazlar gelip belki diye ki sonra küsürler ki açan geldi bilmedim. Çorlu brilyant geldi. 42 bu ay onun dördüncü gelişidir. Bel. Girip hiç ne beğenmeyen yok he. Şehirde hiç ne sade beğenmeyen. Sade ve şık model. Sırf buna göre durur gelir ki. Sizde bir tane kostüm var ya, başka hiç neye bakmayacağım. Çünkü biri de indi giydiği tarzı. Direkt de tersi sanmıyorum. Başka bir hiç neye bakmayacağım. Bir de o kostüm istiyorum. Sonra çıkın Nermin'dir ki, ayda gördünüz ne maşından gelmişti hanım. Ben o hanımla kostümü geldim. Hazır olsun, çok sağ ol Yagı hanım. Var böyle. Var olasın. Maybach, Maybach kostüm var böyle. Bentley, Bentley kostüm geldi. Hiç yerde giymet var böyle olacak. Ondan geri kalmayan Range Rover'i geldi. Aa, bunu çok sevdiler, çok siparişlerimiz var. Bu da uçuyor kızlar. Bunu benim cavan, cavan hanımlarımda, hanım kadınlarım çoktu. Uzun illerdir benden giyirdiler ve bir sonraki mermeler. Ben. Onlar koşa koşa aldı. Hamı da bunu istiyirdi. Karşı bir tane kıza böyleydi. Bunun kıymeti 190 mat olmalıydı. Bir denem kalmıştı en büyüğüm. Hanım dedi yok ben bundan o kadar hoşum gelir ki vallahi alıp gidip. Arada yazır ki gelip gelip değişsin. Çok güzeldi. Ya şimdi bakaydı göreydi ki gelip gelsin değişsin. WhatsApp'ta var bende hanım. Öyle sende de var. Geldi de zakazlar. Bu da var böyle super kostümde Aytaç da bir de asma asma. Geldi göresin. Buna göre alırlar ya. Bunu kızlar var böyle mi aldı? Da? Çok super güzeldi. Ama. Bundan ilahe de gereği alsın özüne. Bir tane ayırarsan olsun. 4 seri gelip. Bir tane yine işin olmaz. 16 tane 15'ini de verir hapiste. Geldi super. İlahi hamı her şeye kurbandı. Ha bu çok çok. Şimdi azıydı da. İndi yakin. Dersizler bundan mı aldı? Ya sayfada modellerinin de var. Bak, tüm daroşka tek kaş brilliant dayı hanımlar. Bak, belə mi aldı? Heh. Sonra bak, belə bir gözəlliyi, bak, loka salafandan çıxırıyorsunuz. Nermin dikkatlə baktı buna da. Baxın, ne gözəldi, niyə bu çıxı modeldi? Çok. Bu bilirsiniz nədir? Bu Verda'dır. Çok farklı modeldir. Bu arada bir de onu qeyd edim ki, Verda'nın bütün kolleksiyası Bakıda bir tane bizde de artık onlar Türkiye'de dediler ki, siz bayimizsiniz Bakıda. Verda'nın bütün kolleksiyasını bizden alabilirsiniz. Darkman'ın bütün kolleksiyasını bizden alabilirsiniz. Türkiye 60 tane markası var ki, bütün kolleksiyasını bizden alabilirsiniz. Bayilerik. Bak böyle. Bu deyim size nədir? Bununla girsiniz. Güzel bir daveti restorana. Buna bak ya sen. Buna ne güzeldi. Bu böyle bak böyle bir şey yani. Böyle bir şey. Buna çok güzel. Lazımdı. Yine buna lazımdı kırmızı bir ruj. Kanada. Buna lazımdı bakartın kırmızı duksundan. Buna lazımdı kırmızı labuten lak ayakkabı. Bir de tigrobu klaç. İri kızıllar. Vessalam. Yanda da tigrin özü. Kökü özmeyin var, tek kaç bilen elbette var. Böyle getdiniz ucuna. Bir de sarıçka bir de tez. Bunda altından bir tane sarıçka giyindiniz, getdiniz işe. Ofis. Ben sokaktan, bizde hanımlar çoktu, sokak işçileri. Ben de çoktu. Hamısı firminli kadınlar. Hamısı var firminli kadınlar diye. Ve onlar için getmişim. Bilirəm, onlar işdən çıxıb restorana gedirlər hərdə. Təşəkkürlər. Dəvətlərə, ucuna, nə bilim, bir gözəl ad dinləməcəsə. Bak, işdə belə giyinir. Bu koftanı da qoyun sumkaya. Elə işdə bir də dəyişdiniz, axşam çıxdınız, getdiniz. Bak, bununla da bayaq. Bu stil müəllimlərimiz də giyinir. Supermaldır, hə? Əslində, müəllimlərimiz də giyinir. Yox, bu veçərinədir. Bu, bunu adiləşdirdi, ah. Elədi bunu iş yolu. Bəli. Yəni, mən elədim ki, obrazdır. Bak, istəyirsən restorana giy. Bu prazraçlı koftayla. Tamamıyla fam yazır ki. Bunun da özünü ayrı giyinler sürdüm. Oldum Coco Chanel. He Coco Chanel. Bak bunun da özünü ayrı giyenler valla var. Her götürlü. Yaşı götürlü. Ne kadar var gelirler öyle bak böyle. Karşık şalvarla falan. Bir atlas. Altından ne giyir özü bilir de indi. Demin de ilahı olsa bir yerdim bu şalvarın yanında demin. Paltarın ölçüsü 42'den 50'ye giderdi. Çok geçen koftamın teze rengi bu renk mohtar. Sevilenlerimiz ne güzeldi. Artık hamımıza maşallah olsun ki iyul ayı 2025'in dəbini gösterdim. Ki ne mod olacak, ne çıkıp iyul ayı, avqust ayı bütün dəbi gördünüz.
Bordodu, leopardı, hamımız gördü, hamımız bildi. Tapta parça mutlu, zoğal renk çok mutlu. Eminli zoğal renk, bordo renk çok mutlu. Bu benim en sevilen koftamdı. Keçen kış ne renkleriydi? Qara idi, göy idi. Bu il eriblər qara, bir dənə də zoğalı təzə rəngli. Bunda bu yufqaları var bizdə. Kaç yufqa? 560 dəfər. Superdir ya xanımda. Gəlin qızlar qabağa. Dəndən bütün kristaldır. Bax, Swarovski natura daş budur. Ya da plasma şüşə qaşı da deyirlər ki, Swarovski. Yalan söhbətdir. Natura qaş bax, belə olur. Swarovski stildə super qaşlarla gəlin yaxına qızlar. Bax. O qaşları görək. Bu qaşlarla belə koftalardır baza. Bunun məndə yufqası var. Yufqam bu yox. Belinizin enli verdə yufqa. O döyür. O istəmədim. Gətirəcək o gələnə qədər. Mən sizə göstərim. Koftaların rəngi. Hər iki iki rəng gəlb tam üç. Bu da bir başqası qızlar. Kim istəyər qaşlısı? Bu da qaşısı. Daha sadə. Bu daha xanım xatındır. Bəli. Bu isə daha modludur. Bu biraz kokteylli. Bu modern qızlar. Necə gəldi də asmışıq, düzəldim, baxın. Bu deyim sizə necədir, bax. Xeyli olsun, bu, başına dönüm. Qabağı, cib kimi, cib deyil, qızlar. Bunu bir dənə sizə başa salın, bu nədir, bax. Mən də Türkiyədə baxa-baxa qaldım ki, bu necədir. Bu, bax, belə rezinkadır, bax, belə. Yanda şunurla, bax, aç istəyirsən, ya yığ istəyirsən, bax, yığ olur da. Rəngi. Çox qəşənə şeylərdir, mənim, həqiqətən. Bəli. Bax, bax, görsən burada da baş üstərəm zinin anası. Bax, qabağını istəyirsən, yığ. Cavab verərik. Bax, belə. Kürək, bax, belə, buz qiymətlər xəbər olacaq. Canı örtür, bax. Örtür, nə qədər örtür. Bəli. Yanı, arxanı. Sonra, bunun məndə yufqaları var. Şalvarın da qətdə, Aytaç. Bu, məncə. Gedəcək buna, hə, qızlar. Bu, buna gedəcək, veçerini, toya giyəcək bunu. Superdir. Yəni, modlu qadınlar toya belə gedir də. İndi bir var salam, çox gözəl, gözəl günüz olsun, şükür xanım. Bir də var ki, xarici stil giyəndə, indi belə deyil. Koftaların qiyməti səbəb belə olacaq. Toya belə giyəcəklər, hə, qızlar. Bunlar belə yuxarı verin sizə toyluqlara. Olar. Hə? Bunlar toyluq verir, yəni, veçerini. Bəli, kokteylini, veçerini. Bir qadı toyluğa verəcəm onda. Şimdi bunlar olacaq yuxarıda. O şalvar hanı qəşən eyni yüklədir ki, bax. Yüklə yemin 140 manatdır. Gəlib də təzə. 140 manatdır. Təzə gəlib, bax, hanımlar. Nə gözəldir. Super yüklə bilir ki, bu təzə model, təzə variantdır. Bu da bu ilə olacaq da, hə? Belə şalvar dəsini. Bunu da belə krasovka məndik. Çox, çox qəşəyir. Bir də bax, bu var məndə, əlaç deyirəm. Bir dənə qalıb. Bu başqadır, bu başqa. Hamısı tafta kolleksiyadır. Haa. Belə, indi göstərir. Ayıraram bir ayda xanımcı. Bu yox. O yük qadan almışdı, üstünə kofta axtarırdı. Ayırıram mən onu. Hə, bu sloylum aldı tapda. Bu var idi məndə. 15 gündür bu ilə əlaşdırıram. Daha görən vau eləyir, alır gedir. Bunun təzəsi budur. Bütün rezinka. Kim istəməz kələm kimi sloy-sloy. Belə boşunu da ala bilər. Bak, iki cürdü, ikisi də bombadır. Çox qəşəng. Bundan modlu mal yoxdur da. Yəni, bu ən modnitsə Avropa xanımı. Yevrastir giyən xanımlar da bir bəhəbə hayva tərzi deyirəm mən buna həmcə. Bax, bu da o tərzdir. Canlı saxlayacaq Cəmrə xanım. Bunlar qızlar, Aytaç. Baxarsınız canlı. Bunun qarası hamı gözəlim, hə, burada. Belə göstərim. Bax, bundan bunu, bundan da bunu. Görsünüz nə mallar. Bax, bu da bu qarası da bax, buyurun. Ay, deyib bir həkim olma səbəsi. Əla. Bax, belə bir dəqiqə şən açıqı iri. Çox. Bir dəqiqə firminli qutqalar deyib. Bugün Aytaç nə qədər səbəb elə olacaq. Əsxanlar skrinili, WhatsApp-ı direktə tərsiz. Tutu, modlu qutqalar. Partlayış olacaq bu var. Geyinində belə... Sabaha qalmayacaq əsxanlar. Sabah onda... Super mallar. Buyurun, mağazaya gəlin. Gördünüz nələr var? Necədir, oxu görək. Əladır. Hər kəs qiymət soruşur, sabah bəlli olacaq. Yaxınlaşarsın mağazaya. Əldə eləyərsiniz inşallah. Gələ də bilməsəz, WhatsApp-a direktə yazır. Sipariş. Burada Ayda adında qız da var, hə? Elətdə bilərsiniz. Neynəmir? Oxuyur. Bu bunundur, yox. Onlar niyə olmur oktyabr ayına toya giyinmək? Valla, bu paltardan vazgeçə bilmirəm, 2 ildir. Bu mənim favorimdir, favorim. Keçən qışda da tikdilər, gətirdik ilk dəfə. Bu qışda yeni 2025-ə qatılıdır bu don. Bu da o deməkdir ki, bu heç vaxt modunu itirməz. Bunu əgər bu marka Verda qatıbsa bu sezona və tikibsə, təzdən istehsal edibsə, bilin ki, bu nə tacım aldı. Süper bol alıcı qismət olsun. Görmüşsünüz, nə bu dolu, hə, qızlar? Bəli. Kimin yadındadır, xanımlarımın yadındadır.
Mənim də yadımda. Bak, bundan artığı yoxdur da, qatdılar bu sezonu da bax. Daşı, daşı, möhtəşəmi. Çox gözəl. Bir ölçüləri gəlir. Ölçüləri. Otur rəyində bir dənə duruşu var ki, qamət yaradır, xanımlar, qamət.